girdi mən təkə. Anında bizə xəbər etsən, gəlib biz onları danlaşdırırıq. Necəsən, mehman topa atıldı. Karusel 30 nəfər birdən-birə məntəqəyə girdisə, o gün bilirsən ki, bu nə söhbətdir. Qalib biz elə gələrik sakitcə, oradan işe eləyirik. Mən əminliklə deyirəm ki, mən artıq qalibəm. Axşam da özünüz də buna şahid olacaqsınız ki, Mehman Hüseynov, Məzarı Fənahov deyəcək ki, Qarasur Bələdiyyəsində Mehman Hüseynov maksimum səslə qalib olub. Bu bizim uğurumuz olacaq. Yox, problemlə xahiş edirəm. Maşınlar alsaq, yaxşı ki, seçicilər qorxmasın. Bu məntəqədən çıxıb ora gedir. Mehman Hüseynovun olduğu ərazidə elə polis olmalıdır. Kim oldu? Sizin oturub şahid də burada. İrina xanım, əgər bura topa bilirsən atılırsa və ya atılacaqsa və ya 30-20 nəfər birdən girirlərsə, siz o faktı foto, video sübut olaraq çəkirsiniz, bizə göndərirsiniz. Biz həmin şəxsləri, o kimlər ki seçicilərə müdaxilə edir, seçiciləri saxtalaşdırır, həmin o sifətləri, üzləri sosial şəbəkələrdə paylaşırıq. Qohumları da tanısın ki, bunun qohumu kimdir, Azərbaycan xalqı da tanısın ki, bunun qəhrəmanları kimdir, seçiciləri kim saxtalaşdırır. Əmər mənim şahiddir, neçə yadır, mənim bir məktəbdə çiçəyini yapmışıq. Mən elə bir insanım ki, heç bir saxtalığına yol verməliyim. Yine xanım da oturub şahiddir gələndən ki, heç bir saxtalıq burada getmir, hamı demokrat olsun, vətənin layiqli evladı seçilsin. Komissiyaya müdaxilə eləmək olmaz. Kim qeyri-qanuni hərəkət edirsə, şəklini, videosunu çəkirsən, onu paylaşırıq sosial şəbəkələrdə. Sosial şəbəkələrdə altında şərhlər, ağzına gələn yazılarsa biz zabit edirik. 1273 seçicimiz var, 1146 bilikən almışım. Mən orada 2000'i necə çıxardım? Misal üçün də, sağ olun, sizə də uğurlar, sizə də uğurlar, sağ olasınız. Sizə də. Yox, bu fırdamız bayrağımızdır, bizim gürur mənbəyimizdir. Tərsin asırı var. Əlbəttə ki, tərsin asırı var. Yaşıl yerdə. Yaşıl yuxarı, aşağıdadır, göy yuxarıdır. Ya onsuz da biz görürük ki, bu ölkədə zaten hər şey tərsinə gedir. Peki siz onu nəzərə alır, bunu belə eləmişsiniz. Yox, Allah şey, bunu düzəltəsiniz. Yaşıl, yaşıl. Mən təqdim elədim bayaqları. Oradan baxa bilərsiniz. MSK-dır. Yox, mətbuatda. Mətbuat? Nəmər nədir bu? Qardaş, bunlar istəmirlər bəlkə düşməyi. Sən niyə çəkirsən ki? Ayxan, istəyirsinizsin şəkirsən. Siz mətbuata müdaxilə edə bilmərsiniz. Müdaxilə edəmirəm. Müdaxilə edirsiniz. Müdaxilə edirsiniz. Siz niyə narahatsınız? Nədən narahatsınız? Bura qapalı məkan, kimsə evi deyil, ictimai yerdir. İctimai yerdir. Sən ictimai kimi giyinib gələrdin, nə qardaş? Sən mənim giyimim necə olur? Necə olur? Xanım, siz niyə öz vəzifənizi icra eləmir sağlıcaq burada? Ayın azər. Ayın azər, imkan! İmam mənim. Xalq qazetisən? Aynen, xalq qazetisən. Baba, gələndə içəri özümü təqdim eləməlisən. Mən özümü təqdim eləmişəm. Siz səs verməyə gəlmişsinizsə, müdaxilə etməyəm. Çəkmədə, işləmədə. Sən istəyiniz azalmalısan, içəməyə başa düşürsən. Xanım, bura seçkidir. Xanım, normal danışam. Xeyr. Siz polisə necə edirsiniz? Siz niyə bizim... Xanım, hərə öz işin görməlidir. Siz bizim işinizi pozursunuz. Niyə? Neynirik? Siz təqdim etmirsiniz bizə. Xanım, sizə vəsiqəni təqdim etdikdə baxın. Vəsiqəni təqdim etdik, siz çəkiliş haqqında icazəniz var. Bülten atmaq olar. O standartla dayı olan. Sizə kim icazə verir? Bu boyda qutunu çəkə bilərsiniz. Çəkə bilməzsiniz axı. Niyə çəkə bilməzsiniz? Sizə təlimatı pozmayın da. Hansı təlimatı pozmayın? Hal-hazırda saat 12:54-dür. Bəli. Neçə nəfər iştirak edib seçkidə? Qeydiyyat var. 200, 10 nəfər, 5 nəfər var. Orada çoxlu sayda bulletin var. Demək olar ki, qutunun biri dolu. Bəs burada qeydiyyat... Müşahidətçilərdən soruşun. Soruşun müşahidətçilərdən də. Əlinizdə nömrələri olur ki, misal üçün, 0-dan 300-ə kim yazılır tutalım. 0-dan 300-ə kim yazılır və 0-dan 300-ə yazılır kim eksil. Mən də müşahidəçidən soruşuram da. Müstəqil insandır. Siyasi sənə verilməyib, bizə müşahidə verilməyib. Siz
Mirzayev Təbriz, Mirzayev Təbriz, Top TV, Qəhrəmanlar Nurlar, kanal olunca. Biz özümüzü təqdim etmişik. Göstərmə təqdim inanmaq istəyir. Hanım, əlinizdə bir preskart. Preskart əli bizdə. Baxmaq olar, neçə nəfər gəlib gedir. Siz ona baxa bilərsiniz ki, baxa bilərsiniz. Hanım, siz burada şəffaflıqdan söhbət gedir. Biz... Şəffafdır, hər şey. Gedin müşahidəçilərdən soruşun. Şəffafdır, tamam da, baxaq da neçə nəfər gəlir. Müşahidəçilərdən soruşun da. Hanım, müşahidəçilər burada durur. Biz demirik ki, şəffaf deyil. Hal-hazırda, hal-hazırda. Bax, vətəndaşlar da gəlmir. Boşluqdur. Bu səhifədə var, o səhifədə... Heç kim yazılmıyor bax, heç burada. Var, neçə nəfər var? Bu səhifədə yoxdur, bu səhifədə yazılırlar. Yox, bu səhifədə var. Hanım, yoxdur, heç bir şey yoxdur. Bu boşdur. Göstərə bilərsiniz hardadır? Var, ay oğlum. Harda var? Var, səhifələrdə var. Mən hamısını... Qutu demir o aramızda kimdir? Amma boşdur. Göstərim də, göstərim də. Şələri açıb sizə göstərə bilmərəm ki. Mənim işim gücüm bir dənə sizləndir. Yox da, indi gəldi vətəndaş. Yox, biz mani olmuruq. Biz nəzarət edirik, mani olmuruq. Biz çəkik işimizi görürük. Bax, sizin üçün şərait yaratmışıq. Aydındır xanım, amma siz göstərin oradakı neçə nəfər indiyə qədər gəlib. Olar? Oğlum, bax, şərait yaratmışıq. Keçin, stol da verin, oturun müşahidə edin. Demək olar ki, seçki qutusunun biri dolub. Siyahı var, səs verin. Siyahdan keçin. Bizim siyahlara bax. Ümumiyyətlə, yox. Mən sizə sual verirəm ki, neçə nəfər gəlib ümumiyyətlə? Bizim oğlum bu saada qədər ola bilər ki, bir 70 nəfər, 80 nəfər olur. Qalqda mən yəqiydim elə. İstəsəm qeydilərim, istəməsəm. Biz sizi giydirək. Təşəkkür edirəm. Siz bizi giydirək. Sonra ne istəyirsiniz? Sonra çayımız var, çörəyimiz var, yiyə bilərsiniz. Buna olabilir.